Salam, hər vaxtınız xeyir. Həvva xanıma gününüzü təbrik edirəm. Ümid edirəm ki, yeni yaşınız həyatınıza dəyər qatan insanlarla və əsasən də üzünüzü güldürən anlarla dolu olsun. Əziz Həvva xanım, sizin doğum gününüzü təbrik edirəm. İşlərinizdə, fəaliyyətinizdə sizə uğurlar arzulayıram. Yaxşı ki varsınız. Salam Əvvə xanım, necəsiniz? Edirəm, yaxşısınız. Sizin yeni yaşınızı təbrik edirəm. Arzu edirəm ki, yeni yaşınızda sizin yeni uğurlarınızı əldə edəsiniz. Yeni nailiyyətləriniz olur inşallah. Bu ildə əldə edə bilmədiyiniz nailiyyətləri inşallah növbəti il və yeni yaşınızda əldə edə bilərsiniz. Təşəkkür edirəm, sağ olun. Həvva xanım, doğum gününüz mübarək olsun. Yeni yaşınız, yaşayacağınız ən gözəl yaşlardan biri olsun. Siz çox dəyərlisiniz və ətrafınıza çox dəyərli insanlar toplamısınız. Sizə arzum budur ki, hər zaman dəyərli olasınız və dəyərinizə dəyər qatan insanlarla qarşılaşasınız. Yaxşı ki varsınız, yaxşı ki doğulmusunuz. Həvva xanım, mən də sizi təbrik edirəm. Uzun ömür, sağlıqlı ömür, can sağlığı arzu edirəm. 100 yaşayasınız, bütün istəklərinizi həyata çatasınız. Təbriklər. Ad gününüzü təbrik edirəm Həvva xanım. Yeni yaşınız düşərli uğurlu olsun. Yeni yaşda bol-bol uğurlar, sevinç dolu günlər arzulayıram sizə. İnşallah yeni yaşınızda hər zaman özünüz gülsün. Enerjili, pozitiv, hər zaman şən olasınız. Salam gözəl Həvva xanım. Ad gününüzü təbrik edirəm. Özünüzdə təbəssüm, sevdiklərinizlə bərabər sevgi dolu həyat arzulayıram. Yaxşı ki varsınız. Bizi bir araya gətirən, dostlaşdıran və zamanımızın faydalı keçməyinə səbəb olan Həvva xanımı ad günü münasibətilə təbrik edir. Sevdikləri ilə birgə uzun, sağlam və maraqlı həyat yolu arzu edirəm. Salam Həvva xanım, ad gününüz mübarək olsun. Ad günü təbriklərində heç yaxşı deyiləm, amma sizə ailənizlə birgə uzun, sağlam və xoşbəxt bir ömür arzulayıram və bununla yanaşı ümid edirəm ki, ürəyinizdəki ən dərin arzu, istək nədirsə, onu həyatda ən doğru zamanda əldə edəsiniz. Çünki zamanlama doğrudan da önəmlidir və mənim kitab klubu ilə tanışlığım da çox doğru zamanda oldu. Xüsusilə də son 2 ilini Azərbaycanda keçirməmiş və ən yaxın rəfiqəsi və dostlarını, yəni uzaqda qoyub gəlmiş birisi olaraq mən Azərbaycana qayıdıb özümə necə ətraf tapa biləcəyimi bilmirdim, amma sizin sayənizdə yeni dostlar, tanışlar və dəyərli insanlar qazanmış oldum. Öz dəyərinizi bilin, çünki biz sizin dəyərinizi bilirik. Öpürəm sizi çoxlu-çoxlu. Doğum gününüz mübarək Həvva xanım. Təbrik edirəm sizi. Sizə sağlıq, sevgi, huzur dolu həyat arzu edirəm. Yaxşı ki varsınız. Sizi çox sevirik. Əziz Həvva xanım, sizi doğum gününüz münasibətilə ürəkdən təbrik edirəm. Yaxşı ki həyat yollarıma sizinlə kəsişir. Sizin kimi pozitiv enerjili, auralı insana hər zaman bu enerji və aurada qalmağı, xoşbəxtlik, saadət və işlərinizə bol uğurlar olsun deyirəm. Yaxşı ki varsınız. Yeni yaşınızın qədəmləri mübarəkdir Həvva xanım. XC Club mənim həyatımda həqiqətən də bir dönüş nöqtəsi oldu. Yaratdığınız bu dəyərə görə, enerji, aura, mühitə görə sizə dərindən minnətdaram. Və inşallah yeni yaşınızda xəyallarınızdakı gələcək sizə doğru xeyli irəliləyəcək. Salam Həvva xanım, ad gününüzü təbrik edirəm. Mən sizi tanımasam da sizi çox sevirəm. Öpsüm.